Sonra növbəti 193-cü hədis. Qalə həddəsən Abdullah bin Yusuf. Qalə əxbərəni Məlik. Ən Nafi. Ən Abdullah bin Umara. Ənəhu qal. Demək, Nafi, Abdullah bin bu bilirsiniz, qızıl isnaddır. Məlik, Abdullah bin Umardan gələn qızıl isnaddır. Məlik ən Nafi, ən Abdullah bin Umar. Ənəhu qalə, kənə ricalu və nisəu yətəvəddəunə fi zəməni Rasulillah sallallahu aleyhi ve sellem cəmiə. Buyurur ki, kişilər və qadınlar Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında bir yerdə dəstəmaz alardılar. Bir yerdə dəstəmaz alardılar. Bir ləfzdə gəlib ki, İbn Ömər deyir ki, kənə kunnə nətəvəddəu nəhnu və nisə min inən vahidin alə əhd Rasulillah sallallahu aleyhi ve sellemə və nədli fiyhə əydinə. Deyir ki, biz Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında qadınlarla bir yerdə bir qabdan dəstəmaz alardıq, əllərimizi ora salardıq. Əllərimizi ora salardıq. Yəni, hədisin zahirindən problem kimi görsünə bilir. Necə yəni kişilər və qadınlar bir yerdə dəstəmaz alardılar? Yəni, burada alimlər belə cavab verirlər ki, burada söhbət qadının, kişinin öz qadınla, yəni biz qadınlarımızla bir yerdə dəstəmaz alardıq. Əcnəbi kişilərlə yox. Yəni, qadınlarımızla bir yerdə, burada məsləhət söhbət nədir? Qadının artığından istifadə etmək. Yəni, biz qadınlarımızla bir yerdə dəstəmaz alardıq Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında. Dəlildir ki, qadının istifadə etdiyi suda problem yoxdur. Həmçinin qusul da eyni hökmdədir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləmlə varid olub. Əlləmət İbn Ütheymin rahimehullah bu hədisin şərh edərkən buyurur ki, İbn Ömər bununla yəni qeyd etmək istəyir ki, onlar öz zövcələrinlə bir yerdə dəstəmaz alardılar. Yəni, yad kişilər və qadınlar yox. Çünki bu, Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında məruf olan bir şey deyil. Məruf olan bir şey deyil. Heç bir rivayətdə gəlməyib. Və yaxud da şeyx də əlavə edir, demək olar ki, ola bilsin ki, hicab ayəsi enməmişdən qabaq da ola bilərdi. Hicab ayəsi enməmişdən qabaq da ola bilərdi. Amma hicab ayəsi enəndən sonra, əlbəttə ki, bu mütləq məhrəmlərlə, yəni qadının məhrəmləri ilə, qardaşı, atası və yoldaşı ilə, oğlu, övladları ilə bir yerdə təvil olunmalıdır, başqa cür olmaz. Və Tahavi, Qurtubi, İbn Teymiyyə və başqaları rahimehumullah icma gətirirlər bu məsələyə ki, kişinin artıq qalan suyundan dəstəmaz almasının icazəli olması barədə. Həmçinin qadınla kişinin bir yerdə qüsul almalarının icazəli olması barədə. Yazid İbn Əl-Mədini rivayət edir ki, qalə Mədini buyurur ki, Su ilə İbn Abbasin ən su'ril mər'ati. İbn Abbasdan qadının artığını, yəni qabda qalan artıq yemək, su, o haqda soruşdular, onun hökmü barədə. Qalə hiyə əltafu bənənən və ətyabu rihə. Deyir ki, o, yəni barmaqları daha incə və qoxusu daha gözəl olandır. Yəni problem yoxdur. Həmçinin oxşar rivayət Səd ibn Əbi Vaqqasdan və Əbu Hüreyrədən də gəlib. Qeyd etmişdik ki, bəzi nəhi gəlib səhabələrdən, bəzilərindən bu nəslara müxalif olan rəylər gəlib. Lakin əsl odur ki, onların bəzi zəifdir, bəzi müxalifdir. Əsl odur ki, bu yəni təmizlik tahirdir, təmizdir. Və onu təmizlikdən çıxartmaq üçün daha açıq aydın dəlillə ehtiyac var. Və ola bilsin ki, gələn qadağalar nəsx olunub və yaxud da ki, ola bilsin ki, şeyx buyurur ki, təhrim kirahiyə, yəni ki, məkruha, harama yox, məkruha yozmaq olar. Allah alim. Amma daha məşhur olan, daha sabit olan və haqqında heç bir şübhə olmuyordu ki, həm Peyğəmbər sallallahu əleyhi və səlləmdən nə qədər rivayət olunub, Ayşə ilə bir yerdə, Meymunə ilə bir yerdə, həmçinin başqa səhabələrdən rivayət olunub bunun icazəli olması. Allahu aləm. Fayda olaraq hədisdən götürmək olar ki, yəni qeyd etdiyimiz dəlillərdən, faydalardan əlavə bir feilin Peyğəmbər sallallahu əleyhi və səlləmin zamanına izafə olunması. Necə İbn Ömər deyir ki, biz Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında belə edərdik. Bu deməkdir, bu hədisin hökmü nə olur? Yəni mərfu olur. Mərfu nədir? Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə çatmış olur. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm hədis sayılır.
Yəni sünnə olur. Bir var birisi də məvquf, sahabənin sözü. Bir də var əgər o sahabə deyir ki, filan mən filan şey etdim. Və yaxud bunun hökmü filandır. Bu məvqufdur, sahabənin sözüdür. Amma əgər desə ki, mən Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında biz belə edərdik, bu artıq sahabənin sözü olmaqdan çıxıb Peyğəmbər sallallahu əleyhi və səlləmin marif hökmünə girir. Nəyə görə? İqrar hökmü ilə. Növbəti 44-cü bab. Bəbu sabbin nəbi sallallahu aleyhi və səlləmə vudu'ahu aləl muğmi aleyh. Peyğəmbər sallallahu aleyhi və səlləm dəstəmaz suyunun özündən getmiş adam üzərinə tökmək babı. Yəni iğmə, özündən gedən, bayılan insana su tökmək, dəstəmaz artığını tökmək. Və burada İmam Buxari Cəbir hədisini gətirir. 194-cü hədis buyurur. Həddəsənə Əbul Valid, qalə həddəsənə Şu'bə. An Muhammed ibn Munkadir qala sami'tu Cabiran. Muhammed ibn Munkadir rahimehullah deyir ki, Cabirin radiyallahu anhu belə eşitdim. Cəə Rasulullah sallallahu aleyhi ve sellem yauduni. Peyğəmbər sallallahu aleyhi ve sellemə məni ziyarət etməyə gəlmişdi və ana maridun la aqil. Və mən də xəstə idim və xəstənin şiddətindən özümdə deyildim, yəni ağlım getmişdi. Fətavadda və sabbə aleyyə min vadu'ihi. Və mənə dəstəmaz aldı və dəstəmaz aldığı sudan mənim üzərimə tökdü. Fəaqaltu. Və mən özümə gəldim. Fəqultu və dedim, ya Rasulallah, limənil miras. Dedim ki, ya Rasulallah, miras kimindir? Kimin üçündür? Yəni, zənn edir ki, öləcək. Yəni, o anda da belə, o şiddətli vaxtda da belə, radiyallahu anh, Peyğəmbər s.ə.vədən hökm soruşur. Şəri hökm soruşur. Deyir ki, miras, yəni, necədir? İnnəmə yərisuni kələlə. Çünki mənim, deyir, kələlə, yəni mənim birbaşa varislərim yoxdur. Fənəzələt əyətül fəraid. Və bu sual, hadisənin cavabı olaraq Allah Teala Fəraid ayəsini indirir. O da hansı ayədir? Nisa surəsinin axırıncı ayə. Yəsəlunəkə anil kələlə. Səndən kələl haqqında soruşurlar. Burada ehtimal odur ki, yəni burada deyəndə ki, mənə dəstəmaz suyu ilə tökdü. Həm ehtimal ola bilər ki, qabda qalan sudan tökdü. Həm də ehtimal ola bilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bəyəxdin ki, birbaşa dəstəmaz aldı və əlindən qolundan axan su, üzündən axan suyu tökdü. Daha zahir ikincidir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm ora əl vurub, bərəkətlidir və bu qeyd etdik ki, həmçinin tüpürmək də gəlib. Bu daha zahir görsənir. Çünki başqa rivayətlərdə həmçinin gəlib, "Sümmə sabbə vudu'ahu aleyyə." Həmən suyunu, dəstəmaz aldığı suyu mənim üzərimə tökdü. Sonra Əbu Davudun rivayətində gəlir ki, "Fətavadda və sabbahu aleyh." Dəstəmaz aldı və həmən suyu mənim üzərimə tökdü. Yəni Fəraid qeyd etdik ki, İmam surəsi, Nisa surəsinin axırıncı ayəsi, "Yəsəlunəkə yəstəftunək qul illə yuftikum fil kələlə." Bayaq ayəni düz demədim. "Yəstəftunəkə qul illə yuftikum fil kələlə." Səndən fitva soruşurlar. Yəni Allah de ki, Allah Taala sizə kələlə barəsində hökm verəcək. Kələlə nədir? Kələlə o vaxt o insana deyilir ki, o hala deyilir ki, birbaşa varisi, yəni atası, anası, övladı yoxdur. İkinci tip varisləri var, qardaşları, bacıları və şaxə. Amma birbaşa varisi olmayan, birbaşa yəni atası, valideynlər və yaxud övladları olmayan adama dünyasını dəyişərkən onun vərasəti kələl olur. O kələl adlanır və onun da hökmü şəriətdə başqadır. İnşallah o öz babında Allah Subhanahu taala nəsib edirsə gələcək. Buradan fayda götürmək olur ki, yəni insan əgər ağlını itirərsə, mümkün qədər onu tez ayıltmağa çalışmaq lazımdır və onun üzərinə su tökmək lazımdır. Çünki ağlın getməyi, yəni insandan tələb olunan şey deyil. Nəyə görə? Çünki vacibatları yerinə yetirə bilməyəcək. Ona görə İbn Abbasdan gəlib ki, onun gözlərini müalicə etmək istəyirlər, o nəsə basar, yəni kör olur, onun gözünü qaytarmaq üçün şərab verməli olurlar ona ki, yəni nəyinsə ağrısını hiss etməsin və onda deyir ki, keyfə bis salə, etiraz edir, imtina edir, deyir ki, bəs namaz necə olsun? Həmçinin Urvat ibn Zübeyrdən gəlib, ayağını kəsmək istəyərkən ayağı qanqren olur. Ayağı kəsmək istəyərkən deyirlər sənə şərab verək, ağlın getsin ki, rahat, yəni hiss eləməsin ağrını. Yəni o da imtina edir və namaza girir, deyir ki, namazdaykən ayağını kəsin. Və onun ayağını rahiməhullah namazda kəsirlər. Və həmçinin burada işarə var ki, özündən gedən adamın dəstəmazı getmiş olur. İbn Munzir rahimehullah buyurur ki: "Ecma ala icabi taharati ala men zal aqluhu bi cununin aw igma'in aw wa qad ruwina an Rasulillah sallallahu aleyhi ve sellem bi isnadin sabitin annahu ughmi alayh faqtasala hina faq." Deyir ki, icma edib, ümmət icma edib ki,
ağlın itirən istəyir özündən getmək olsun, istəyir dəli olsun. Onun üzərində, yəni özünə gələrkən dəstəmaz almaq nədir? Vacibdir. Həmçinin və necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, sahabe içindən varid olub ki, özündən gedəndə qüsul almışdı. Həmçinin buradan fayda olaraq xəstəni ziyarət etmək və onun üçün dua etmək, həmçinin elm əhlindən sual fitva almaq faydalardan, həmçinin alimə düşən odur ki, əgər açıq-aydın nas varsa, ictihad etmək icazəli deyildir. Fayda. Açıq-aydın nas varsa, ictihad etmək icazəli deyildir. Bu faydaları götürmək olar. Həmçinin fayda olaraq götürmək olar ki, hətta xəstə olan özündə deyilsə də belə, yenə xəstə ziyarəti məşrudur, savabdır. Yaxşı, burada bir məsələ qalır. İnsan özündən gedərsə, o getdiyi namaz özündə olmadığı vaxtlarda, o keçən əgər namaz vaxtları keçərsə, o namazları qəza etməlidirmi, yoxsa yox? Şeyx deyir ki, Allah alim, daha zahir olan odur ki, bu halda olarkən ötmüş namazları qəza etmək şəriətdən deyil, ehtiyac yoxdur. Xüsusən də vaxt biraz uzun olarsa, bir neçə gün olarsa. Çünki məşəqqatu, li'annəl məşəqqata təclibut teysir. Şeyx buyurur ki, məşəqqət asanlığı gərəkdirir qaydasına görə. Həmçinin şəriətdə uzun müddətli, çoxlu vaxtları keçən namazların qəzası da gəlməyib və buna misal olaraq adət halında olan, heyz olan qadını misal çəkmək olar. Bir neçə gün qəza etmir namazlarını. Çünki burada nə var? Məşəqqət var. Allah Taala məşəqqət olduğu yerlərdə də nə edib? Asanlaşdırıb. Həmçinin səhabələrdən də rəvayət olunub ki, Nəfi məsələn rəvayət edir ki, Marada İbn Umar əyyəmən ləm yəqil as-salata, thumma sahha və qala falan yaqdi ma fatahu. İbn Ömər deyir, bir neçə gün xəstə oldu, özündə olmadı. Yəni namazlar dərk eləmədi. Və sonra sağalandan sonra, ağlı yerinə gələndən sonra namazları qəza etmədi. Həmçinin Asim deyir ki, uğmiyə alə Ənəs bin Məlik. Fələm yaqdi salatahu. Ənəs bin Məlik özündən getdi, yəni huşunu itirdi və müəyyən bir vaxt qalır və sonra ayılandan sonra namazını qəza etmədi. Və bu rəy Tavus, Həsən, Muhammed ibn Sirin, Az-Zuhri, Rabi'ətə və Malik və Şəfi'i və Əbu Thawr. Bu alimlərin, bu kimi alimlərin rəyidir. Və bunu nədən götürüblər? Yəni zənn olaraq hikmətini qeyd etmək olar ki, ağıl, yəni təklif, yəni mükəlləfiyyətin nə idi? Səbəbidir. Və əgər ağıl yoxdursa, kamil olaraq ağıl gedibsə, o halda insan mükəlləf də deyildir. Çünki onun şuuru özündə deyil, ağlı özündə deyil və burada mükəlləf deyil. Bu, yuxuda olanın əksidir. Çünki yuxuda olan, yəni oyatdığın vaxt oyana bilir. Amma o ağıllı özündən gedən hər vaxtı ayıla bilmir. Bu daha çox məcnuna, dəli olana qiyas olunur, nəinki yuxuya olana qiyas olunur. Necə ki, məcnundan qələm qaldırılıb, hətta ağlı yerinə gələnə kimi. Eləcə də ağlını tam itirən, yəni özündən tam gedən adam, bu babda şeyx buyurur ki, məcnuna, dəli olana qiyas olunur, ağlı özündə olmadığı üçün, yuxuda olana yox. Və bunu nəzərə alsaq, deyir, yuxuda olanla bu digərlərinin fərqi açıq aydındır. Şeyx buyurur ki, hətta Səmura və Ammar və İmran ibn Hüseyndən qəza rəyi rivayət olunsa da belə. Allah alim, yəni səhabələrdən görsənək ki, ixtilaf var və daha səhih rəy odur ki, şeyx buyurur ki, qəza olunmur. Və münasib ola biləsin ki, deyir, bunların sözünü buraya yazmaq olar ki, bir gün və bir gecə, əgər olarsa onu qəza eləyir, yuxuya qiyas olaraq. Yəni yuxu adətən bundan əksər olunur. Amma daha çox uzanarsa, artıq bu yuxudan çıxır, çünki belə yuxu yoxdur. Bu yuxudan çıxıb, dəli babına girmiş, yəni qiyasa girmək olar. Ona görə də şeyx deyir ki, daha ehtiyat olar ki, məsələn, bir gün və gecə qəza eləyərsən, daha çox uzanarsa, qəza eləməzsən və bu rəydə şeyx buyurur ki, sələfdən varid olub. Hər iki rəy sələfdən varid olub. Yəni ehtiyat babından, əgər insan bir gecə, məsələn, tutaq ki, komaya düşdü və yaxud da əməliyyatdır, bir günün namazını qəza eləyir, ikinci sutuya keçirsə, artıq namazları qəza eləmir, Allahu ələm. Sonra növbəti 45-ci bab. Bəbu əl-ğusli vəl-vudu'i fil-mixlabi vəl-qadəhi vəl-xəşəbi vəl-hicara. Buyurur ki, qüsul və dəstəmaz babı, mixtab, bu qablar, mixtab, yəni
misdən olan bir qabdır və yaxud daşdan. Vəl qadah, qadah da ağzı dar olan qabın növüdür, bizim qədah ona oxşuyur. Vəl xaşəb, xaşəb yəni ağacdan olan qab, vəl hicarada daşdan olan qab. Yəni İmam Buxari burada bu babı açmaqla Allah alim necə Hafiz ibn Həcər buyurur. Yəni bildirmək istəyir ki, üzr istəyirəm, İbn Mulaqqin buyurur, bildirmək istəyir ki, bu gətirdiyi hədislərlə bütün bu adı çəkilən qablarda onlar öz-özlüyündə təmizdir və bu qablarda dəstəmaz olmaq, qüsul olmaq problem deyil. Bu qablarda və digər qablarda şəriətin qadağan etmədiyi, qadağa gələn istisna haldan başqa bütün qablar nədir? Təmizdir. İbn Həcər deyir ki, əl-müxtab əl-məşhur ənə inə ləzi yaxsilu fihi siyab min eyyi cinsin kən. İbn Həcər deyir ki, mixtab məşhur olunur ki, qablar yuyulan, sanki bir paltarlar yuyulan ləyəndir. Və o balaca da olur, böyük də olur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm gəlib, bəzilərində gəlib əlini qoydu, mixtab indi gələcək və bəzində gəlib ki, oturdu. Yəni oradan qeyd olunur ki, bu qab həm böyük ola bilər, həm kiçik ola bilər. Allah alim, yəni qabların növlərində onlar çox indi istifadə olunmur. Burada məqsəd odur ki, bu qabların hazırlandığı məmulatlar, bunlar hamısı nədir? İcazəlidir. Heç bir problem yoxdur. Yəni şəriətdə qabların növləri çoxdur. Mixtab, vət-tavr, vəl-cufnə, vəl-qas'a, vəl-faraq, vəl-cərrə, vəl-qadah, vəl-qarura, vəl-qamqam, vəl-qumqum, vəl-ibriq, vəl-qab, vəl-rukbə, vəl-qurbə, vəl-ukkə, vəl-səhn, vəl-tabaq, vəl-bədr və ilə axirihi, yəni çoxdur. Bunlar hamısı qabların növləridir. Və həmçinin cilddən ola bilər, dəridən ola bilər, yəni aşılanmış dəridən, ağacdan, xrustaldan, daşdan, dəmirdən, misdən və başqa-başqa şüşədən və başqa şeylərdən. Bunların hamısı icazəlidir, ancaq şəriətin qadağa etdiyi növlərdən başqa o da gələcək. Və bu babın altında İmam Buxari 195-ci hədisi gətirir. Buyurur, Həddət Abdullah bin Munir, qalə səmiyyə Abdullah bin Bukeyr, Abdullah bin Bəkr. Abdullah bin Munir, Abdullah bin Bəkrin belə rəvayət etdiyini eşidir. Qalə Həddətənə Hümeyd. Hümeyd ət-Tavil, yəni deyir ki, Hümeyd bizə rəvayət etdi. Ən Ənəsin, Ənəsdən Hadaratis salatu. Buyurur ki, namaz vaxtı yetişdi. Fəqamə mən kənə qaribəd-dari ilə əhlihi. Və evləri yaxın olanlar durub evlərinə tərəf getdilər. Və bəqiyə qavmun, yəni evlərini getdilər dəstəmaz təzələmək üçün. Və bəqiyə qavmun, və bir qövm qaldı Peyğəmbər sallallahu əleyhi və səlləm yanında. Fəutiyə Rasulullah sallallahu əleyhi və səlləm bi mixtabin min hicarətin. Və buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm daşdan olan mixtab, yəni qab, ləyən gətirildi, balaca ləyən. Fihimə, içində su olan. Fəsağura əl-mixtabu ən yabsuta fihi kəffəhu. Peyğəmbər sallallahu əleyhi və səlləm əllərini orada deyir açıb geniş qoymaq üçün, yəni qab o kifayət qədər böyük deyildi. Peyğəmbər sallallahu qabın içinə əlini tam salıb aça bilmədi. Fəvada el-qavmu ən kəffəhu. Aça bilmədi, tam amma əlini salır içinə. Fətavadda el-qavmu kulluhum. Və oradan bir başqa rivayətlər gəldi ki, su qaynamağa başlayır və Peyğəmbər bütün insanlar, bütün qövm orada qalan insanlar o qabdan dəstəmaz alırlar. Qulnə kəm kuntum? Ənəsdən soruşurlar ki, neçə nəfər idiniz? Yəni oradan dəstəmaz alan. Qalə 80 və ziyadə. Buyurdu ki, 80 və daha artıq. Yəni 80 və daha artıq bir balaca əlin girə bilmədiyi qabdan dəstəmaz alıblar. Yəni qeyd etdiyimiz kimi məyəxdir ki, mixtab həm böyük olur, həm kiçik olur. Nəyə görə dedik? Həm çünki mixtab gəlib Peyğəmbər sallallahu əleyhi və səlləm özündən gedəndə xəstəlik vaxtında otururdu, üzərinə qüsul alırdı, su tökürdülər. Və burada da əlinin yerləşmədiyi göstərir ki, yəni bu mixtab həm böyük, həm kiçik qablar üçün istifadə oluna bilər. Bu hədis haqqında biz danışmışdıq. Yəni burada məqsəd isə ancaq qabın növlərini qeyd etməkdir. Yəni qabın təmiz olmağını dəlilət olaraq gətirir. Sonra 196-cı bab və hədis buyurur: Həddəth Muhammed ibn Ələ qalə həddəthənə Əbu Səmət ən Bureyd. Bureyd kimdir? İbn Abdullah ibn Əbi Burda. Ən Əbi Burda babasından ən Əbi Musa. Əbu Musa əl-Əşəri rahimehullah radiyallahu anhu ənə Nəbi sallallahu əleyhi və səlləm də'a bi qadahin min mə. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir qədəh su əmr etdi, gətirdilər. Fəğasələ yədəyhi və vəcəhu fih. Və əlini və özünü orada yudu. Thumma məccə fihi. Və sonra orada tüpürdü. Bu hədis də bizə keçmişdi. Hansı ki, dedik Bilal və Əbu Musa oradan dedi ki, üzünüzə və sinəvizə tökün, sağalmaq üçün, təbarrük üçün. Qeyd etdiyimiz kimi burada da İmam Buxari nəyə görə gətirib? Yəni şahid olaraq ki, bu qablar da nədir? Təmizdir. Onda istifadəsində problem yoxdur. Sonra növbəti 197-ci hədis. Buyurur, Həddətən Əhməd ibn Yunus. Qalə Həddətən Abdüləziz ibn Əbi Sələmə. Qalə Həddətən Amr ibn Yəhyə. Ey ibn Ümara, ən əbihi, ən Abdullah ibn Zeyd. Yəni Abdullah ibn Zeydin hədisi. Ətə
Qalə ətə Rasulullah sallallahu əleyhi və səlləm fəxrəcnə lehu ma'in fi tavr. Peyğəmbər sallallahu əleyhi və səlləm bizim yanımıza gəldi və biz ona tavr, bu da qabın başqa növü ləyən demək olar. Biz ona ləyəndə su çıxartdıq, su qoyduq. Min sufrin. Sufr nədir? Təmiz, bahalı misə sufr deyirlər. Yəni mis ləyən çıxartdıq, mis ləyəndə dəstəmaz aldı. Fətavadda, fəqasələ vəcəhu tələtə. Dəstəmaz aldı, üzünü 3 dəfə yudu, 2 dəfə əllərini yudu və məsələ bir rəsi başına məs çəkdi. Fəqbələ bihi vədbər, əllərini önünə və başının önünə və arxasına apardı, gətirdi. Və qasələ rəcələ və ayaqlarını da yudu. Yəni bu bayaq keçdi Abdullah ibn Zeydin hədisidir. Burada İmam Buxari bunu təkrar olunaya gətirib qeyd etmək ki, yəni misdən olan qablarda dəstəmaz almaq nədir? İcazəlidir. Tavr, yəni tast, yəni ləyənə oxşayan bir qabdır. Sufurda yəni qeyd etmiş kimi nühəs, yəni qəşəng növ, yaxşı növ misə deyilir. Burada nəyə görə deyir? Mixtab babının altında tast gətirib, tast, avtor. Çünki İbn Əsir birisindən nihayədə o Qaribul Hədis, yəni hədisdə gələn qərib sözləri şərh edən kitabı var. Orada buyurur ki, yəni bu mixtab elə tavr kimi bir şeydir. Ona görə İmam Buxari eyni mixtab babının altında toru dəlil gətirir. Allah alim, başqa cür qeyd etsək, deyir ki, İmam Buxari babları, bu şeyləri qeyd etməklə qabları, o qabların növlərinin icazəli olmağına işarə eləyir. Həmçinin İbn Munzir rahimehullah buyurur ki, Əlidən rivayət olunur ki, yəni tasda, yəni ləyəndə dəstəmaz aldı. Ənəsdən də, Həsəndən də deyir ki, Osmanın ibriqdən dəstəmaz aldığını gördük. O da ibriq nədəndir? İbriq yəni həmçinin nühəsdəndir, yəni misdəndir. İbn Sirin həmçinin gətirir ki, kənət əl-xulafəu yətəvəddəuna fit-tast. Rəşidi xəlifələr tast, yəni ləyəndə, yəni mis ləyəndə dəstəmaz alardılar. Və bunu nəyə görə gətirir? Çünki İbn Ömərdən rivayət olunur ki, o mist qabda dəstəmaz almağı bəyənməzdi. Mis qabda deyir ki, necə ki Cəbir Öteyk deyir ki, İbn Ömərə bizim evə gəlmişdi, İbn Ömər radiyallahu anhuma bizim evə gəlmişdi və biz ona mis qabda dəstəmaz üçün su gətirdik. Fəkərihə və onu bəyənmədi. Fəqalə utuni bi həcərin aw xaşəbin. Mənə dedi ki, daş və yaxud da ki, taxta qabda su gətirin. Yəni bu başqa rivayətlər İbn Ömərdən rivayət olunur ki, o bunu bəyənməzdi, orada dəstəmaz almaqdan imtina eləyib. Lakin bu alimlər belə yazıblar ki, necə ki Ata rahimehullah tabinlərdən bir söz gətirir ki, innəmə kərihəhu minən-nuhas rihu. Aw kərihə minən-nuhas rihu. İbn Ömər nuhəsi misin iyini bəyənməzdi, ona görə istəməyib. Yəni bu tip şəri cəhətdən yox, yəni xasiyyət cəhətdən onun iyini bəyənmədiyi üçün, misin birisindən özünə məxsus iyi var, o iyi bəyənmədiyi üçün ona imtina eləyib. Yoxsa şəri cəhətdən burada heç bir problem yoxdur. Xüsusən də Peyğəmbər necə ki Zeynəb bin Cəhş deyir ki, radiyallahu anhə, ənəhu sallallahu əleyhi və səlləm kən yetavadda fi mixtabin min sıfır. Zeynəb bin Cəhş onun zövcəsi radiyallahu anhə bilir deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm misdən olan qabda dəstəmaz alardı. Hədis həsəndir. Və buna Əbu Ubeyd rahimehullah buyurur ki, və ləhəzə əmrun nasi fi ruxsati və təvəssü'i əv təvsi'ati fil vadu'i fi aniyyətin nuhas. Və bunlar hamısı dəlalət edir ki, insanlara nühəsmis qablarda dəstəmaz almaq, istifadə etmək icazəlidir, rüxsətdir. Və həmçinin buna cəvahir, cövhərə, yəni xrustal və ona oxşar, yəni bahalı materiallardan belə deyil, onlar da ona qiyas olunur. İllə şeyən yurva an İbn Ömər. Necə ki İbn Ömərdən gələn bir istisnadan başqa. Onu da qeyd etdiyinə görədir. Həmçinin oxşar söz İbn Munzirdən rivayət olunur. İbn Battar rahimehullah deyir ki, İbn Ömərdən rivayət olunub, sabit olunub ki, sabit olaraq rivayət olunub ki, o həmçinin mis qabda da dəstəmaz alıb. Və bu deyir savaba, düzgün rəyə daha yaxındır. Sonra şeyx müşriklərin qablarının istifadə olunmasını məsələsinə toxundu. Biz barədə danışdıq və dedik ki, bu icazəlidir və burada Cəbirin rivayətini gətirib ki, o buyurur ki, radiyallahu anhu, "Kunna na'kulu fi aw'iyatihim." Biz onların qablarında yemək yeyərdik. "Və nəşrabu fi asqiyatihim." Və onların qablarından da su içərdik. Rivayət həsəndir. Əbu Davud və Əhməd rivayət edib. Həmçinin İmran ibn Hüseynin hədisində gəlib ki, sahihində, yəni Buxari Müslim rivayət edirlər. Ənə Nəbi sallallahu əleyhi və səlləm əshabuhu tavaddahu min mizadati imra'atin müşrikətin. Məşhur hədis hansı səfər vaxtı müşrik qadının görürlər, onun qablarını götürürlər dəstəmaz almaq üçün. Peyğəmbər əlini salır qab gələcək hədisdə.
Yəni müşrik idi qadın, hələ İslam'a girməmişdi və o bu möcüzəni görəndən sonra su artır, olduğundan daha çox olur qablarda və qadın bunu görəndən sonra qayıdır öz qövmünə dəvət edir İslam'a. Və onlar hamısı İslam'a girirlər. O ki qaldı qızıl və gümüş qablarda dəstəmaz almanın hökmünə. Bu səhih olan odur ki, qadağan, yemək içmək kimi də, yəni dəstəmaz almaq da qadağan. Necə İbn Bağavi rahimehullah deyir ki: "Və la tahrimə fi şey'in minəl əvani tahirati illə zəhəb vəl-fidda." Deyir ki, təmiz qablarda qadağan olan heç bir şey, haram olan heç bir şey yoxdur. Yalnız və yalnız dəstəmaz almaqda, yalnız və yalnız gümüş, qızıl və gümüşdən savayı. Şeyxülislam İbn Teymiyyə də uzun-uzadı sözünü gətirir burada, yəni gətirir ki, məsələni izah eləyir və orada dəlillər gətirir ki, hədisdə buyurur Peyğəmbər sallallahu əleyhi və səlləm Ümmü Sələmə rivayətində: "İnnellezî yeşrabu fi ina'i fiddati innema yucerciru fi batnihi nara cəhənnəm." Yəni qızıl və gümüş qabların qadağan olmasına, istifadə etməyi, içməyi, yeməyin qadağan olması dairə hədislər gətirir. Kim ki gümüş qabda su içirsə, o öz mədəsində od qalamışdır. Həmçinin ya'kul və yeşrabu, yeyib içən oxşar rivayət qızıl və gümüş rivayətləri də gəlib, tək gümüş də gəlib, qızıl gümüş də gəlib. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "La təlbisu el-harira və lad-dibac." Deyir ki, hərir, yəni ipək geyinməyin, və la təşrabu fi aniyati-zəhəb vəl-fidda. Həmçinin qızıl və gümüş qablarda içməyin, və la tə'kulu fi sahafiha. Bu qablarda yeməyin. Fə innəhə ləhum fid-dunya və lakum fil-axirə. Çünki bu onlar üçün, yəni kafirlər üçün bu dünyadadır, bizim üçünsə axirətdədir. Və Şeyxülislam sözündə buyurur ki: "Fənəhə anil əkli və-şurbi li'annahuma əğləbul əfəl." Yəni nəyə görə Peyğəmbər sallallahu burada əkl, yemək içmək deyib? Çünki feillərin çoxu yemək içməkdir. Yəni istifadə buna olunur əksərən. Yəni həm yemək, həm içmək, həmçinin Şeyxülislam Teymiyyə yəni bu dəstəmaz qab, su saxlama qablarını da ora gətirir. Ciddi bunu ona oxşuyur. Burada nəyə görə var? Çünki burada bir sarf, yəni israfçılıq var. Həmçinin naqd, qızıl, gümüş bir puldur, naqd pul. Naqd pulları öz qeyri-məhəl, öz yerində münasib olmayan yerdə istifadə etmək var. Lazımsız yerdə mal israfı var, həmçinin təkəbbürlük, özünü bəyənmək və ilə axirihi. Bu şeylərə görə bunlar qadağan olunublar. Əgər bir şey qadağan deyil ki, əgər bəzək əşyası olarsa qadınlara qadağan deyil, yəni o qadağadan çıxır. Amma kişilər üçün də yenə qadağa qalmaqdadır. Və yəni alimlərin üstün gördüyü rəy odur ki, Allah alim qızıl, gümüş qablarda yemək içmək qadağan olduğu kimi dəstəmaz almaq da nədir? Qadağadır. Və növbəti axırıncı hədisinci keçək, 198-ci hədis buyurur: "Həddəsənə Əbul Yəmən, qalə əxbərənə Şuayb, yəni İbn Əbi Həmzə, an-Zuhri, Muhammed ibn Muslim, az-Zuhri, qalə əxbərənə Ubeydullah ibn Abdullah ibn Utbə." Zuhri deyir ki, Ubeydullah ibn Abdullah ibn Utbə radiyallahu anh, rahiməhullah rəvayət edir. Ənə Ayşədə qalət. Ayşə radiyallahu anh rəvayət edir. Qalət, ləmmə təqulə ən-nəbi sallallahu aleyhi ve sellem və şiddətdə bihi vəcə. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin ağrısı, xəstəlik şiddətlənəndə və ağrısı artanda İstəzənə əzvəcəhu fi ən yumarrida fi beyti. Peyğəmbər sallallahu aleyhi ve sellem öz zövcələrinə icazə istəyir ki, Ayşənin evində yəni müalicə olunsun. Yəni onun üçün evləri artıq dəyişmək hər gün əziyyət idi. Fəədinnə ləh və ona icazə verirlər zövcələri. Fəxarəcə ən-nəbi sallallahu aleyhi ve sellem beynə rəculeyn. Və Peyğəmbər sallallahu aleyhi ve sellem iki dənə kişinin arasında çıxdı namaza, yəni taxuddu ricləhu fil ard. Ayaqlarını yerdə sürükləyə-sürükləyə. Yəni iki nəfərin qolunun arasında ayaqları sürükləyə-sürükləyə. Yəni getməyə sallallahu aleyhi ve sellem taqəti yox idi. Çıxdı. Beynə Əbbasin və rəculun əxar. Ayşə radiyallahu anh deyir ki, Abbas və başqa bir kişinin qolları arasında, iki tərəfdən. Və Ubeydullah deyir, əxbartu Abdullah ibn Abbas və bu deyir, bu hədisi mən Abdullah ibn Abbasa xəbər verdim. Fəqalə, ətədri mənir rəcul əxar. Sən bilirsən ki, o ikinci kişi kim idi, hansı ki Ayşə radiyallahu anh adını çəkmədi. Qultu lə. Deyim, xeyr, qalə huvə Ali ibn Əbi Talib. Deyir ki, o Ali ibn Əbi Talibdir. Birisi də Ayşə radiyallahu anh Əbu ibn Əbi Talibin arasında, Əli ibn Əbi Talibin arasında o ifk məsələsinə görə müəyyən Ayşənin nəfsində qalmışdı, küskünlük. Və o Əlinin adını çəkmir. Və kənət Ayşə radiyallahu anhə tuhəddisu. Və həmçinin Ayşə radiyallahu anh rəvayət edərdi ki, Ənə Nəbi sallallahu aleyhi ve sellem qal, bə'də mə dəxələ beytəhu və şiddətdə vəcəh. Peyğəmbər sallallahu aleyhi ve sellem onun evinə girəndən sonra və onun ağrıları şiddətləndən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyir: Həriqu aleyyə min səbi qirabin. Mənə 7 qabdan su tökün.
Thumma tuhlal awqiyatuhun. Lam tuhlal awqiyatuhun. Hansı ki o qabların ağızları açılmamış olsun. Yəni təmiz, təzə su qablarında mənə su tökün. La'alli ahadu ilən-nas. Yəni özümə gəlim, ola bilsin ki, insanlara nəsə vəsiyyət eləyəcəm. Və uclisə fi mixtabin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm o qabda mixtab gəlir burada. Şahid olan hissəsi buradır. Mixtab dedik ki, misqab, ləyən orada tutulur. Li Hafsa, Hafsanın qabı, Hafsanın idi qab. Zavcı Nəbi sallallahu əleyhi və səlləm, Peyğəmbər sallallahu əleyhi və səlləm zövcəsi. Thumma tafiqna nasubbu alayhi tilka. Həl tilka yəni. O. Sonra başladı, başladı o Peyğəmbər sallallahu dedi ki, yəni o qablardan su tökməyə, hətta tafiqa yushiru ileynə. Hətta Peyğəmbər sallallahu bizə işarə etməyə başladı ki, ən qad fa'altun. Yəni bəsdir, artıq etdiniz. Thumma xaraca ilən-nas. Və sonra Peyğəmbər sallallahu insanların yanına çıxdı. Qeyd etdik ki, bir rivayətdə bu gəlmişdi ki, burada kimdir? İkinci kişi Abu Talib, Ali ibn Abu Talib radiyallahu anhudur. Və başqa rivayətlərdə gəlib ki, Beynə Fadl ibn Abbas, yəni orada Abbasın yerinə Fadl ibn Abbas gəlib və başqa rivayətdə gəlib ki, Beynə Raculeynə Həduhmə Usəmə. Yenə başqa rivayətdə gəlib ki, iki kişinin arasında çıxdı. Onların biri kim idi? Usəmə bin Zeyd. Və şeyx deyir ki, bu rivayətlərin arasını belə cəm eləmək olar ki, o öz evindən məscidə Bərira və bir Nubiyyə, bir qulla çıxdı, belə rivayətdə gəlib. Və sonra birinci evdən elə çıxır, evdən ora çıxardırlar. Çünki evin içəndə, yəni kişilər evə girəsi deyil aşırıdan yəni. Oradan qapının ağzından qullar çıxardır və sonra oradan namaza qədər Abbas, Ali və başqaları aparırlar. Və ola bilsin ki, bu 2 dəfə, 3 dəfə bu çıxış, evdən çıxış belə olmuşdu ki, hansı ki, ayrı-ayrı insanların qollarının arasında gəlmişdi. Allah alim. Xattabi deyir ki, ola bilər ki, buradakı 7 say nəyə görə deyir 7 qabdan tökün? Təbarruk. Çünki 7 ədədi bilirsiniz də İslamda bəyənilən ədədlərdən Peyğəmbər sallallahu əleyhi və səlləm bundan çox istifadə edib. Çünki 7 rəqəmi qeyd etmiş şəriətdə çox məsələlərə daxildir. Qabları açılmamış olsun, yəni qablar deyəndə qab vikə, əvkiyə vikə sözünün cəmidir. Yəni o vaxt qabların arasını bağlanan ipə deyirdilər. Yəni Allah alim bu təəbbüdi məsələlərdəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm peyğəmbərlik yəni məsələlərindəndir. Yəni bizlərə aid deyil. Bunun bir yerdə oxumuşdum ki, orada həmin o qutların yanında orada bulaq suyu yazılır. 7 fərqli bulaqlardan. 7 fərqli qırab. Burada qabdır. Allah alim bəlkə elə də var, bilmirəm. Mədinədə 7 bulaq. Ola bilər, düz deyirsən, belə bir şey də var. Və uclisə fi mixtabin li Xafsa. Qeyd etdiyimiz ki, mixtabda Xafsa radiyallahu anhın qabında rəyəndə oturtuldu və bu dəlildir ki, nədir? Böyükdür. Çünki balaca olmağı mixtab həm əli kiçik qapı keçdi, həm də böyük qapı keçdi və şahid olan hissəsi də hədisin burasıdır. Və burada da qeyd etdiyimiz ki, misqabda qüsul almağa qadağan edənlərin rəyində nə var? Rəddiyə var və hədisin digər məsələləri də Kitab-ül Ədəndə gələcək. Hədisdən faydalar var. Bir neçəsini oxuyaq. Ayşə radiyallahu anhın fəzilətinə dəlildir. Çünki Peyğəmbər sallallahu onun evində müalicə olmaq istədi. Həmçinin su ilə yəni xəstəlik müalicə olunarkən, xəstəliyin üzərinə su tökülərkən 7 ədədindən istifadə etmənin məşhur olması, həmçinin xəstəliyin müalicə, yəni xəstənin müalicə olunmağının məşhur olması, həmçinin ruqyanın tədavi qeyd etdiyimiz müalicə vasitələrinin icazəli olması, həmçinin qeyd etdiyimiz kimi bu halda olarkən xəstə, yəni o vacib deyil ki, yəni hər bir evə halsız halda gedə bilsin, yəni öz zövcələrinin icazə alıb bir evdə qalmağının icazəli olması. Və əlbəttə ki, burada qadınlar arasında ədalətli olmağın vacib olması, Peyğəmbər sallallahu o halda belə icazə istədi. Yəni həmçinin haqq sahiblərinin haqqın verilməsi, həmçinin xəstə adamın da əgər fayda varsa, məscidə çıxmağının icazəli olması, həmçinin yenə qeyd etdiyimiz kimi məscidə çatmaq üçün başqa insanların köməyindən də istifadə etməyin məşru olması və digər faydalar Allah alim.
bu qədər bununla kifayətlənək. Allah Subhanahu faydalanırsın. Subhanakallahumma hamdik əşhədü en la ilahe illə ent əstəğfiruka və etûbü ileyk.